Hastalığın devam edilen hastalığına mübarza parırsız, artık her çekmeye ve vakt itirmeye değmez. Gideceğiniz tek ünvan, Goça İngorok adına. Yüksek teknolojiyalı üniversite klinik adı. Burada en muasir avadanlıklar, akıllı robot teknolojileri, büyük kan bankı, regipsiz laboratuvar ve peşekar tip personeli sağlığınızın keşiğinde dayanacak. Goça İngorok adına yüksek teknolojiyalı üniversite klinikasında birçok hastalığı tamamıyla sağaldılar. Ünvan Gürcistan, Tiflis şehri, Sinan Dali 9. Gürcistan'da tip sahəsinin nəhəngi yüksək texnologiyalı Qoça İngarokov adına klinika. Tip müəssisəsində ürək, xərçəng xəstəlikləri ilə yanaşı müxtəlif ağır patologiyalar 100%-lik zəmanətlə sağaldılır. Neyrocərrahiyyə, ümumi cərrahiyyə, onurğa iliyinin transplantasiyası kimi çətin müalicə metodları uğurla həyata keçirilir. Bir sözlə, ən müasir avadanlıqlar, ağıllı robot texnologiyaları, böyük qan bankı, rəqibsiz laboratoriya və ən əsası peşəkar tibb personalının birləşdiyi yeganə ünvan yüksək texnologiyalı Qoça İngarokov adına klinika. Tibb sahəsinin nəhəngi geniş miqyaslı onkoloji müalicə kursları təklif edir. Əgər digər səhiyyə ocaqlarında xərçənglə mübarizədə sırf kimyoterapiyadan istifadə olunursa, mərkəzin onkoloji bölməsində lazer şüalanması, kiber bıçaq, robotlaşdırılmış radio cərrahiyyə və digər xidmətlər də göstərilir. Diqqət! Xərçəngdən əziyyət çəkənlər, artıq bunu dərd etməyə dəyməz. Klinikada əsrin bəlası sayılan xərçəng xəstəliyi tamamilə sağaldılır. Leykoz xəstələrini də düşünən tibb müəssisəsi bel iliyi transplantasiyasını da uğurla icra edir. Xüsusi ayrılmış binada transplantasiya əməliyyatı yüksək ixtisaslı həkimlər tərəfindən aparılır. Xəstəliyini dərd edib ürəyini üzənlər. Klinikanın ürək problemləri şöbəsi istənilən növ əməliyyatları ən son üsullarla yerinə yetirir. Əməliyyatdan sonraki mərhələdə aparılan reabilitasiya isə çox qısa çəkir ki, bu da Qoça İngarokov adına klinikanı digərlərindən fərqləndirən daha bir üstün göstəricisidir. Tibbdə çox çətin və olduqca böyük diqqət tələb edən sahələrdən biri də neyrocərrahiyyədir. Bu sahədə də adından söz etdirməyə bacaran klinikanın həkim kollektivi, hətta ölüm ayağında olan xəstəyə yenidən həyat bəxş etmək gücünə malikdir. Xəstəxana ən modern texnoloji avadanlıqlarla təchiz edildiyindən Qafqazda rəqib tanımır. Yüksək keyfiyyətli və zəmanətli xidmətlə pasiyentləri ayağa qaldırıb yaşamağın gözəl olduğunu göstərən Qoça İngarokov adına klinika sağlamlığından şikayət edən hər kəsi Tiflis şəhərinə dəvət edir. İllərlə sürən xəstəliklə mübarizə aparırsınız? Artıq xərc çəkməyə və vaxt itirməyə dəyməz. Gedəcəyiniz tək ünvan yüksək texnologiyalı Qoça İngarokov adına klinikadır. Ünvan Gürcüstan, Tiflis şəhəri, 300 Araqveli metro stansiyasının yaxınlığı. Əlavə məlumat üçün qaynar xətt nömrəmiz 055-475-5505. İllərlə davam edən xəstəliyinə mübarizə aparırsınız? Artıq xərc çəkməyə və vaxt itirməyə dəyməz. Gedəcəyiniz tək ünvan Qoça İngarokov adına. Yüksək texnologiyalı universitet klinikadır. Burada ən müasir avadanlıqlar, ağıllı robot texnologiyaları, böyük qan bankı, rəqibsiz laboratoriya və peşəkar tibb personalı sağlamlığınızın keşiyində dayanacaq. Qoça İngarokov adına yüksək texnologiyalı universitet klinikasında bir çox xəstəlik tamamilə sağaldılar. Ünvan Gürcüstan, Tiflis şəhəri, Sinan Dali 9. Əziz dostlar, hər vaxtınız xeyirli olsun. Az əvvəl Zülfiyyə ilə canlı bağlantıda bir ucundan qulağından dedik ki, bəs nədən danışacağıq? Göz problemi.
Bir neçə gündür də bunu anons edirik. Gündəlik anonslardan da izləyirsiniz. Birazdan qonağımızı dəvət edəcəyik. Bugün gözündə problem yaşayanlar, görmə problemi yaşayanlar, yaşdan asılı olaraq, hansısa bir olaydan, travmadan asılı olaraq, ya da ki, belə deyək də, gözləmədiyi halda heç bir şey olmuyor, amma gözündə bir problem yaranır. Belə bir narahatlıq olanlar da buyursunlar. Suallarınızı gözləyirik, fikirlərinizi gözləyirik, problemlərinizi eşitməyə hazırıq, çalışacağıq və bir neçə saniyədən sonra qonağımızı dəvət edəcəyik studiyaya. Göz quruluğu zamanı hansı şikayətlər yaranır? Bu problemin yaranmasına səbəb nədir? Göz quruluğu varsa, nəyə diqqət edilməlidir? Vaxtında müalicə olunmasa, hansı fəsadlar meydana gələ bilər? Məli, çox dəyərli bir mütəxəssisimizi dəvət edəcəyik bir neçə saniyədən sonra. Funda Tibb Mərkəzinin çox peşəkar mütəxəssisi, çox dəyərli bir həkim mütəxəssis bugün bura buyuracaq və biz oyla müzakirələr aparacaq. Eyni zamanda da verilişdən dərhal sonra tam ödənişsiz müayinələr aparacaq. Həyata keçirəcəyik, təbii ki, həkimlə bərabər. Funda hardadır? Funda Hidayətzadə 163-də yerləşir, Montin bazarının yanındadır. Telefonlar 566-28-44, 02-567-55-82 və 051-444-55-25. Vaxt itirmədən gəlin bir həkimimizi tanıyaq, haqqında məlumatı izləyək və dəvət edək studiyaya. Cərrah, oftalmoloq Bəhruz Quliyev Azərbaycan Tibb Universitetində təhsil alıb. Bir müddət Mərkəzi Neftçilər Xəstəxanasında çalışıb. Fyodorov adına Mikrocərrahiyyə İnstitutunda kurs keçib. Türkiyə Uludağ və Qazi Osman Paşa Universitetlərində Dünya Göz Xəstəxanasında kurslarda iştirak edib. Türk Cümhuriyyətləri Oftalmoloji Dərnəyinin eləcə də Avropa Katarakta və Refraksiyon Cərrahiyyə Cəmiyyətinin üzvüdür. 2015-ci ildən Funda Tibb Mərkəzində çalışır. Əli vaxtınız xeyir, doktor. Necə gündür gözləyirik, o gözümüzün kökü saraldı da. Necəsiniz? Sağ olun. Hoş geldiniz. Vaxtlar göz xəstələri də çoxdur, ona görə işimiz şəhərdə də çoxdur. Amma çox şadam ki, əlbəttə də əlimiz çatır və sizin Təşəkkürlər. Vasitənizlə buradakı insanlara da kömək edə bilərik. Təşəkkürlər, çox şadıq. O deyilərə gözümün kökü saraldı. Gözün kökü saralmır mı? Ən maralı gəldi bir anlıq. Doğru desək, gözün kökündə bir sarı nöqtə var. Biz ona makula deyirik. Belə bir şey yenə var. Hər ifadədə, eldən süzülən hər ifadədə yəni, bir doğruluq payda var. El sözün, yəni onun düz tərəfi çoxdur. Belə bir deyim var yəni. Makula var, o sarı bir pigment var orada. Biz onu, makulanı biz öz dilimizə çevirəndə sarı ləkə deyirik biz ona. Çox güman ki, keçmiş insanlar ondan xəbər alıb, bizim insanlarımız. Aydınım, bizim bugün çoxlu suallarımız var sizə də, bizim də göz problemi yaşayan hər kəsin də. Mən telefonumuzu xatırlatmaq istəyirəm. Şəhər telefonu 012-585-3515. Buyurub zəmrə bilərsiniz studiyaya və sizin suallarınızı işitməyə tam hazırıq. Həkimimiz işitə bilər, problemlərinizi dilə gətirin. Əgər hansısa müayinəyə getmisinizsə, əldə etdiyiniz o diaqnostik nəticəni səsləndirin, fikirlərinizi bildirin və o əsasında biz müzakirəmizə davam edək, problemlərinizi eşidək, həkim cavablandırsın. Və ümumiyyətlə, gözlə bağlı bugün çox şeyə toxunacaq. Gözdə çox problem yaşanır. Elə insan var ki, yaşından asılı olaraq yaşayır. Bu problemi elə insanlar var ki, yaşından asılı olmayaraq hansısa bir hadisədən dolayı yaşayır. Elə insanlar heç gözlənilmədə nəsə bir problem olur. Ya da ki, baxırsan ki, nəsillə hamısında göz problemi yaşanır və bu insanda göz probleminə namizəddir. Elə insanlarda xüsusilə diqqətli olsunlar ki, özlərini maksimum nə qədər sağlam saxlayıb, qoruyub saxlaya bilərlər. Bax, sizdə göz əməliyyatları da aparılır fondada, eləmi? Bəli, bəli. Gözlə bağlı deyək ki, məsələn, hansı problemi yaşayan insana əməliyyat edirsiniz? Bizdə demək, göz dibi problemi xaric bütün əməliyyatlar olur. Göz dibi, göz dibi deyəndə biz vitrektomiya nəzərdə tuturuq. Göz dibindən əlaqədar problemləri biz eləmirik, amma qalan ön segment problemlərin hamısını biz əməliyyat edirik. Bunlara aiddir katarakta, glaukoma, kəp gözlük, yaş yolların problemləri, pterigium, sonra blefaroplastika, məsələn, insanlar var. Bu, qapaq sallanır mı? Qapaq sallanır, qapağın üstə dəri sallanır, belə bir əməliyyatlar aparırız. Və yaxud da ki, alt qapaqda belə bir torbalama deyilir. Onların əməliyyatları olur və s. və s. Gəlin, belə deyək, reklamasyon bir reklam fəsiləsi olacaq, qısa olaraq. Reklamdan sonra suallarınızı işləyəcək, zənglər də var. Diqqət.
Dünyada 41 milyon insan göz problemlerinden əziyyət çəkir. Onlardan 82% yaşı 50-dən yuxarı olanlardır. 40 yaşdan sonra görmə problemi olmayanlara nadir hallarda rast gəlinir. Hər 5 saniyədən bir gözləri qırpmağın faydası var mı? Yaşamaq gözəldir, izləyirsiniz. Qonağımız Bəhruz Quliyev, Funda Tibb Mərkəzinin çox peşəkar mütəxəssisi, avtomolog cərrahı və eyni zamanda da biz veriliş boyunca sizin suallarınızı eşitməyə hazırıq. Funda harada yerləşir? Monti Mazarının yaxınlığında, yanında, Hidayətzadə 163-də. Telefonlar, şəhər telefonları 566-28-44, 567-55-82 və 051-444-25-25. Buyurub studiyaya gələ bilərsiniz. Verilişdən dərhal sonra tam ödənişsiz müayinələr də həyata keçirəcək Bəhruz həkim. Çox sağ olsun, bizim təklifimizi də qırmadı gəldi. İndi biz çox önəmli bir məsələyə toxunacaq. Xüsus bir üsul var ki, bir texnoloji yeniliyi də belə deyək, onun sayəsində Azərbaycanı tam fərqli formada həyata keçirməyə başlamışsınız. Göz yaşı kanalının tutulmasından söhbət gedir. Gəlin, zəhmət olmasa onun ətrafında danışaq. Göz yaşı harada ifraz olunur və nəyə lazımdır? Göz yaşı olmasa nə olar? Gəl, əvvəlcə biz oradan başlayaq, daha keçək. İnformativ bir şeydir. Demək, gözümüzdə belə bir yaş orqanları var, biz onu yaş orqanları deyirik, biz onu görmürük. Və o nə işinə məşğuldur, ömrümüz boyu da xəbərimiz olmamış. Amma biz indi onun detallarına girəcək ki, o nə işinə məşğuldur göz. Gözümüzün önündə belə bir buynuz qışa deyilən belə bir təbəqəmiz var. Qoruyan təbəqə. Qoruyan təbəqə. Bu bizim həyata açılan bir pəncərəmizdir. Bu pəncərə nəm olmalıdır. Çünki quruyanda, quruduqca o öz funksiyasını itirir. Yəni düşən şüaları səpir. Ona görə də bu orqanda, həmin o buynuz qışədə müəyyən bir nəmlik olmalıdır. O nəmliyi nə ilə saxlayacaq biz? O nəmliyi biz saxlayırıq. Göz yaşı ilə. Göz yaşı. Göz yaşı nədir? Haradan gəlir? Göz yaşı görürsünüz burada, demək, orbitanın yuxarı, bayır küncündə bir sümük çıxurcuğu var. Onun içində bir vəz var, göz yaşı vəzsiliyi. Orada istehsal olunur. Bəli, göz yaşı orada istehsal olunur. O göz yaşı gəlir, biz indi orada animasiyada izah görəcəyik onu. Gəlir gözümüzü yuyur, buraları nəmləndirir, bütün o toz torpağını təmizləyir, eyni zamanda qidalandırır. Sonra gəlir bu üst və aşağı kanalcıqlarla, sonra kisəyə göz yaşı kisəsinə, oradan da buruna. Buruna və xaric olur. Burunda da buxarlanıb gedir. Belə bir mexanizm var. Yəni, göz yaşı, gözün əslində sağlam qalması üçün birinci ən mühüm amildir. Bəli. İlk növbədə. Bəli. Birinci. Çünki bu olmasa, bu təbəqə quruyur. Belə bir sindrom var. Sjögren sindromu deyirlər. Həmi bütün o eksokrin vəzlərdə olan proses sönür. Ağızı, o insanların ağzı quruyur. Məsələn, mədə quruyur. Gözündən yaş gəlmir. Genital orqanlarda quruluq olur və s. və s. Bu insanlar quruyur gözünün qabağında. Eyni zamanda göz də başlayır qurumaq. Onu belə deyək də, özür istəyirəm, yəni göz yaşı çox olan ya da nə bilim çox ağlayan deyə gözü sulum adamlar, onların gözləri daha mı sağlam olur? Yəni, göz, bayaq dediyimiz kimi bir standart var. Ondan artıq da olanda bir xeyir deyil. Normal bir şey olmalıdır. Artıq olanda da gözün qabağında bir təbəqə əmələ gəlir. Bu insanlar daimi görməməkdən şikayət edir. Zəif görmək. Hə, sanki bir axırda nə isə, elə bir pəncərədə onun üstündən su axır daim olur. Onun üstündən su axır. Düşən işığı sən onun pəncərənin arxasından görə bilmirsən. Qırır. Qırır. Ona görə də artıqlığı da bizim üçün bir problemdir. Deməli, o ideal formanı qoruyub saxlamalıdır. İdeal forma qoruyub. Necə? İdeal forma ancaq burada, dediyim kimi, iki cür vəz var. Bir göz yaşı vəzi var, bir də qapaqlarımızın altında vəz var. Onlar nəyə yarayır? İfraz olunur qapaqlarımızın altında olan su. Gündəlik. Gündəlik, normal. Hə, biz həyəcanlandıq məsələn. Onda bu gəlir. Bu başlayışdır. Gözümüzə bir
toz dənəsi düşdü. Bu başda işte. Hə, ehtiyac olarsa gülürsə, sanki biraz depodur, hə? Ehtiyac olanda depodur. Məsələn, deyək ki, bura bir toz dənəci düşüb. Bunu, bu su buna çatmaz yəni. Orqanizm elə bir mükəmməl sistemdir ki, başlayır, bura bir, beyin bura bir siqnal göndərir. Bu güclü sürətdə bir növü, içində nə var o? Su hamısını buraxır gözün içə ki, buradakı toz dənəcin yusun. O sümük hissəsini skeletin içərisində mi olur? Sümük onun üçün bir yataqdır. Bu yumuşaq bir toxumadır. Yani. Bu, burada olan vəz, adaca bir vəz. Sadəcə orada bir yer var ki, orada bir yuvadan... Onun bir yeri var. Yani biz onu anatomik deyəndə həmişə deyirik. Məsələn, orbitanın yuxarı bayır bucağında bir fossa deyilir. Fossa lakrimalis. O fossa lakrimalisdə bir yaş vəzisi var. Yəni göz qıcıqlananda, qıcıqlananda. Oradan başlayır axmağa. Bəli. Məsələn, soğan doğrayanda göz başlayır qıcıqlamaya, yanmağa. Oradan gəlir. Hə, oradan gəlir. Ağrı da məsələn. Ağrıdan insanlar ağlaya bilir. Sevinçdən ağlayırsan. Onda da göz qıcıqlanır sanki, yəni bir anlıq reaksiyasıdır. Bir reaksiyasıdır. Amma adi halda bu saat biz indi oturmuşuz studiyada, burada bütün insanların. Bu üst qapağın yuxarı forniks deyirik. O forniksdə iki cür vəzlər var, onlardan ifraz olunur. Elə bir ki, maşının aynasını olur. Normalda özü belə yuyacaqla yuyur belə şeylərdən, amma görürsən, çox palçıq da aparırsan, verirsən ki, qardaş, bunu yuyun. Bəli. Yəni, onlar daha çatdırmayanda o dövrəyə girir. Bəli, bəli, elə bir şeydir. İndi sən təsəvvür edin ki, gör nə qədər önəmli. Mən deyərdim ki, birinci önəmli orqan. Niyə? Çünki təsəvvür ki, su yoxdur. Gözümüzün arxası nə qədər ideal olsa, biz bunu billuru nə qədər dəyişib ona bir mükəmməl billur qoysaq, bu təbəqə əgər işləmirsə, quruyubsa, demək ki, insan görmür. Elə bir qabağda nəsi var da, bəli. O ola-ola istəyirsən arxadakı ən ideal formada işləsin, görməyəcək. Çünki kənardan işıq gəlməyəcək. Düz qeyd edəcək ki, maşının ön şüşəsini palçıqla bulanmaz kimi. Git görüm, hara gedirsin. Hara gedirsin. Arxada ola bilsən, içində, maşının içində ən böyük möhtəbər bir sidiyinə qoy, nəsə qoy, onsuz da o içi görükməyəcək. Yəni, bu orqanın, yaş orqanı bu qədər önəmlidir. Amma bəs indi, özürüm, bu problem niyə yaranır orada? Nəyin ilə ki, orada problem yaranır? Problem niyə yaranır? Dediyimiz kimi, bəzi xəstəyələr var ki, bu vəzlərin funksiyasını pozur. Xəstəyələr. Məsələn? Məsələn, reumatoid artrit. Şəkər xəstələrində olur, bəli. Sonra Şeqren sindromu deyilən bir sindrom var. Bu, autoimmün bir prosesdir. Məsələn, bu yaş vəzisinin, orqanizm yaş vəzisinin elə bir hədd gəlir ki, toxumaların özü üçün bir yad hesab edir, zəhər hesab edir. Qəbul eləmir, hə? Qəbul eləmir, buna qarşı antitelər əməlidir. Və başlayır orqanizm bunu başlayır yeməyə. Yavaş-yavaş bu vəzi ortadan çıxır. Məsələn, o xəstələr yarım saatdan bir, 15 dəqiqədən bir məcburdur. 5 dəqiqədən bir elə ağır hallar olur ki, gərək göz yaşını əvəz edən dərmanlar dökür. Belə də həyata davam edir, çox çətin olur. Şeydir. Yəni, gör nə qədər mükəmməl bir sistemimiz işləyir bu saat bizdə, hamımızda, xəbərimiz yoxdur. Gör nə qədər önəmli bir heç sistem. Diqqət önəmli, heç fərqinə varmıraq. Yəni, mən mütəxəssis deməsə heç kəs bilmirəm. İnsan nə vaxt gəlir mütəxəssisinə, bir problem olanda əminəmdir. Doktor, gözüm, məsələn, nəsə batır gözümə. Elə bir qum düşüb, qaşınır. Bu çox önəmli şeydir, onun əlamətləri, göz quruluğunun əlamətləri. Göz quruluğunun əlamətləri, bu dediyim əlamətləri. Qaşınmaq, nəyinsə batması hissi. Nəyinsə batır, elə bir ki, nəyinsə batır. Bütün günü bu adam diskomfortdur, qızartı olur. Qaşınma olur bunlarda, narahatçılıq var. Məsələn, deyil, doktor istəyirəm həmişə gözüm yumulu olsun. Yatmaq istəyirəm, rahatlaşıram, çünki quruluğun biraz qarşısını alır. Doktor, məsələn, səhər duranda açıram gözümü, bir çıx səsi gəlir. Belə xəstələr də var, biraz ağır formalarda olur. Çıx səsi nədir? Bu, buynuz qışağının üstündə bir epitel təbəqəsi var. O qədər quruyur, quru olur ki, gözünü açanda o bəyənməyən yerlərdən o qopur. Belə bir xəstələr də gəlir yanımıza. Bu əlamətlər artıq verir, məsələn, monitora baxa bilmirəm. Mənim yanıma xəstələr gəlir, buxaltırdı məsələn, studiyada işləyirsin, sizin... mütəxəssislərdən gələn var bizim yanımıza. Hət göz həkimləri müraciət edir. Daim işığın altında olursunuz. Bu işıq. Bank işçiləri.
Məsələn, onlar biz... Pula baxmaqdan gözləri kör olur onları. Yox, onlar bu qədər maaş vermirlər, amma onlar monitora baxmaqdan gözləri kör. Niyə? Çünki biz normalda bir dəqiqədə 16-20 dəfə gözümüzü yumub açmalıyıq. Yəni, insan orqanizmi bunu tələb edir, amma işdən asılı olaraq... Təsəvvür edin ki, insana bir monitorda bir iş tapışırmışsan. Gözünü dirəşə, babirə qalacaq. Qırpır 3-4 dəfə. Özündən asılı olmayaraq, yəni bu yadından çıxırıq olmaq. Özündən asılı olmayaraq, o prosesi istəmir gözündən qaçırsın, rəqəmləri filan ora-bura, göz açıq qalır. Yeri gəlmişkən, bu məsələn, indinin xüsusiyyəndə bəlası düşünürəm, çünki bütün gün hər kəsin əlində mobil telefon, smartfon, planşet, kompüter, bütün gün bax belədir, bax bütün gün. Əvvəl onu ildə aydan bir dəfə uzaq baş belə zəng gələndə qəbul eləyib, istifadə eləyib, indi bax bütün gün insanlar belədir. Bəli, məsələn, göz yaşını əvəz eləyən dərmanlar nə zaman meydana çıxır? 20 deyil. Ehtiyac indi var. Ehtiyac yoxdur. İndi artıq kitab olaraq ehtiyac var. Məsələn, göz yaşını əvəz edən dərmanların 10 çeşidi var. Əvvəl bir dənə idi, amma yavaş-yavaş çeşidlər artır. Məsələn, deyək ki, kimsə bu göz quruluğu dediyimiz problemi hiss eləmir. Ya da hiss edirsə də buna belə barmağınası yanaşır da, həni gözdə belə elədim, getdi. Bax, məsələn, 10 il belə yaşamaq nəyə gətirir, çıxarır? O ən fəsadlı halını yenə səsləndirək. Onlar yaşaya bilmirlər. Onlar ya sənədlərin atmalı, ya həkimə getməli. Yəni, onların bir növü belə də həyatı qaralır. İstəsə biləyən ki, nə monitora baxa bilir, işləməli işləyə bilmir, oxumalı da oxuya bilmir, maşını sürməli də sürə bilmir. İstirahətlə bu bərpa olunur mu? İstirahətlə olmalı. Çox bol-bol su içməlisən. Bədəndə onu yuyacaq bir mayen də olmaz şəhətdir təbii. Məsələn, ən çox bu insanlardan soruşursan ki, nə qədər su içirsən? Gündə maya qəbul edirsən. Fikirləşir, deyib, doktor, dəyəsən, 2 istəyəkən çay içirəm, dəyəsən. Yadına da şümrəyir, içir, içmir. Çox mənalı bir şey, niyə məsələn, mənə elə gəlir ki, orqanizm ona lazım olanı tələb eləyəndə insan gedir, onu eləyir. Məsələn, üzr istəyirəm, ağ yoluna getmək lazımsa, orqanizm tələb eləyir. Sən də özünü öldürsən də, neynəsən də getməlisən artıq. Ya da ki, belə deyək, onun əzabını çəkməlisən müəyyən bir müddətdə. Ya da nə biləm, açsansa yemək yeməlisən. Belə o suyu da, bizə orqanizmə lazım olan suyu da bizim istəyimizmi təmin edir? Məsələn, istəyəndə içsək, bu bəs eləyirmi? Məsələn, elə insan var deyir ki, mənim ürəyim istəmir də. Belə bir şey var, məsələn, o demək deyil, insan qurudur. İnsanın özünə lazım olan mayeni qoruyub saxlama mexanizmi var. Amma yəhədə qədər. Məsələn, biz nə vaxt artıq, məsələn, çox tərləyəndə biz su itirir. Məsələn, onda insan başlayır, çox su içir. Məsələn, bir idman zalına gedirsən, sonra çıxırsan, 2 litr su içirsən. Onda deməli, orqanizm özünü sıxıb dözür. Orqanizm, bəli. Məsələn, tutaq ki, sidiyə gündə 3 dəfə getməlidir, gedir 1 dəfə. Tərləmir, o tər vəzlərin ağzı büdüşür. Artıq özünü sıxır, ifraz eləmir. Məsələn, deyək ki, nəfəsimizlə həm də itiririk. Buxar var. Buxar. Adam var, danışmır səhərdən axşamır. O, bu tərəfdən qoruyur. Amma bir şey var burada. Amma o mayı, artıq çirkli mayı. Zəylə biləm, deyək ki, sizin bir... Anladım. Dövr eləməli mayı, dövr eləmir. Su bir çəniniz var. Çay ya da göl. Çəndə suyu doldurub qoymuşsun oraya. 2 il qalıb orada. Amma var orada çən. Amma çirklidir. Bir də var, sən onu həftədə 5 dəfə dəyişirsən. Hansı təmiz olar? Yəni, təsəvvür edin ki, dənizdəsiz içməyə su axtarırsınız. Belə bir şeydir. Belə bir şey. Ona görə çox su içməni, doktor deyir, mən istəmirəm axı içməyə. Deyirəm ki, içdikcən istəyəcəksən. Sən içəndə itirəcəksən. İtirdikcən içəcəksən və sənin bədənində olan mayı getdikcə təmizlənəcək. Belə deyə də, dövrəyə bərpa olmaq. Dövrəyə gedəcək. O, söhbət ondan gedir. Mən demirəm, sənin bədənin qurudur, yox. Sən bəlkə də məndən də nəmsən, amma sənin bədəndə olan maye, çirkli maye. Onu təmizləmək lazımdır. Bu, çox önəmli. Aydın, birazdan bu göz yaşı, belə deyək, kanallarının tutulması zamanı istifadə olunan ən müasir bir texnologiyadan danışacaq. Azərbaycanda həyata keçirilən bir əməliyyatdan danışacaq. Suallarımız olacaq, həkimimiz göstərəcək, bir zəngimiz var. Telefon xəttində olmalıdır, izləyicimizə işləyək. Ərvatınız xeyr. Salam, Əliki. Salam, xanam. Əşrəli, buyurun.
həkimimizi də salamlayıram, sizləri də salamlayıram. Təşəkkür edirik. Salam, hoş gördünüz. Mənim həkimimizə bir sualım var. Mənim oğlum 7-ci sinifdə oxuyur. 4-cü sinifdən hiss elədim ki, onun gözündə zəiflik var. Bu məktəbdə elə bir ki, bu adət almalıb. Uşaqların hamısında elədir. Burada indi adını çəkməyəcəm. Bir həkimə, bir dəfə getmişəm Bakıda həkimə, bir həkimə aparmışam. Həkim məni qanı eləmədi. Necə qanı eləmədi? Mən sual verdim ki, deyə indi siz savaddır, mən bir savad. Ay həkim, vaxt var idi ki, qabaq həkimə gedirdik. Deyirlər ki, 6 aydan sonra, 1 ildən sonra bu dərmanları tökün, eynəyi taxın, qoyarsınız qırağa. Bu həkim nə dedi ki, yox, bu uşaq ölənə qədər taxmalıdır. Axı, bunu hələ, onda 4-cü sinifdə oxuyur, indi 7-də oxuyur. Bəs mən nə qədər bu eynəyi taxım? Gəl belə eləyək də. İndi həkimimiz sizə bəzi məsələlər də soruşacaq. Mən xahiş edirəm. Bu xəstəliyin, bu problemin adını nə qoyublar? Zəifdir. Heç nə demədi, zəifdir. Elə zəifdir, elə də qaldı. Sualınız var mıdır? Zəif gözünün dibinin hələ qaldı, yoxsa eynək problemdir? Refraksiyon? Vallahi, onu demədi. Elə bir dənə orada yoxladı, həkim özü bilərdi. Nə lazımdır orada yoxladılar, kağız çıxdı orada, baxdı elədi. Dedi, yox, zəifdir. Bu elə-elə nə qədər aç kimi taxsın. Dedim, ola bilər arada. Ay, doktor, siz mənə dərman deyin, tabletka deyin, damcı deyin, malicə ilə düzəlsin. Görürəm də, hamıdan da məlumat alıram ki, necə oldu sənin uşağın eynəyə taxırdı, indi taxmır. Yox, xanım, çox üzr istəyirəm sizdən. Hər kəsin orqanizmi fərqlidir və orqanizmlərə fərqli xəstəlikləri var. Bəli, başa düşürəm. Bir balca səbr eləyin. Həkimdən niyə xoşum gəldi ki, o, necə deyim, tipi dildə də, loru dildə də, kəs dilində də adamı yaxşı başa salır. İndi bir balaca səbr eləyin. Problem nədən ola bilər? Bir balaca səbr eləyin. Sualınız var mı, doktor? Yox, sualım yox. Aydındır. Reklama çıxırıq, qısa reklam fasiləsindən. Təşəkkür edirik. Diqqətlə dinləyin, cavablandıracaq həkimimiz. Birazdan amma. Bir balaca səbr. Biz ömür boyu orta hesabla 24 milyon müxtəlif təsvir görürük. Bəs gözümüzü məhv edən amillər hansılardır? Görməni yaxşılaşdıran qidalar varmı? Doğrudanmı gözlərdəki problem həyat tərzimizlə bağlı ola bilər? Buramız Fundadan Bəhruz Qulyev və biz göz problemlərini danışırıq. Bayaq bir izləyicinin zəngi var idi. Deyir ki, uşağı aparmışıq. Deyiblər ki, bəs daimi eynək taxmalıdır. Bəs filan kəsin uşağı, nə bilim, başqasının uşağı niyə müəyyən müddət müalicədən sonra keçir, gedir ya da əməliyyat olunur? Amma bizə deyir ki, eynək tax. Yəni, fikrinizi bildirin, zəhmət olmasa sonra keçək bu əməliyyat məsələsini. Fikir belədir ki, biz əvvəlcə bir problemi yaradırıq. Sonra o problemi çözməyə gələndə istəyirik çox qısa müddətdə çözürsün. Məsələn, bayaq belə bir sivilizasiyanın problemi dedik, göz quruluğu. Bu da sivilizasiyanın bir problemidir. Məsələn, gənc analar nə edir? Alır bir dənə telefon ya planşet, verir uşağa, sakit olur uşaq. Öz işinə məşğuldur, bəli, ev işini görür, manikürün eləyir, nə bilim, seriyanına baxır və s. və s. Uşaq da orada oturur. Düzdür mü? Müəyyən bir devirdən sonra artıq uşaq başlayır ki, cəmiyyətə çıxmağa, sosiallaşır, bağçaya gedir, məktəbə gedir. Onda valideyn anlayır ki, uşağı səndə mi görmür uzağa? Amma problem özü yaradır. Mən birinci sualım budur uşaqlara ki, oğlum, qızım, sənin telefon hansınlandır? Çünki uşaq bizdən fərqli olaraq həmcə düz danışır. Deyəcək. Deyəcək ki, mənim planşetim var, valideynin də sən deməyə bilər. Amma uşaq deyəcək. Və gələn uşaqların 100%-ü hamısının nəyisə var. Bu problemi yaratdıq. Bu problemlə gəlirlər bizim yanımıza, həkimlərin yanına. Biz onlara çözümləri sıralayanda, bax, bu lazımdır, indi bu lazımdır, bu yaşda bu lazım, bəziləri qəbul edir, bəziləri qəbul edir. Ömür boyu eynək geymək deyilən belə bir şey yoxdur. Amma yaş həddi var. Niyə üçün biz yaş həddi qoyuruq? Çünki bizim orqanizm müəyyən bir devrə qədər inkişaf edir. Biz hamımız doğulanda, biz 85% insanın gözü küçük olur. Təxminən 16 millimetr, 15-16 millimetr olur gözümüz. Böyüdükcə gözümüz də böyüyür. Gəlir çatır 23-24 millimetrə. Amma hər millimetr 3 dioptriya deməkdir. Yəni? Təsəvvür etsin. Deyək ki, uşağın gözü gəldi, 24 yox, oldu 25. Artıq uşağın gözündə əmələ gəlir minus 3 dioptriya
yaxından görmə problemi. Bu nəyin nəticəsində yaranır? Nə olur? Dediyim həmin o yaxına baxma. Çünki bizim gözün içində iki cür əzələ var. Bir əzələmiz uzağa baxanda işləyir. Qolumuzun açılıb bükülən kimi. Bir əzələmiz yaxına baxanda işləyir. Deməli biz yaxına baxanı daha çox işlədəndə biz işlətmişik. Siz təsəvvür edin ki, bu əzələmizi biz işlətmişik. Bu qalıb. Hansı qalın olar? Bu güclü olar. İşlətdiyimiz. Bu zəifləyəcək, öləcək. Ona görə bu uşaqların uzağa işləyən əzələləri artıq yatır, atrofiya olur. Görürsən, məsələn, indi xanımın dediyi kimi o uşaqda bunun çarəsi daim olaraq eynə istifadəsidir mi? Əgər doktor ona diaqnoz qoyubsa və tam dəqiq qərara gəlibsə ki, buna eynək lazımdır, əlbəttə müəyyən bir yaş devri lazımdır, gözləyək ki, onun o gözünün inkişaf devri qutarsın. Çünki individual bir şey. Adam var 17 yaşında qutarır. Biri var 20 yaşında qutarır, biri var 25 yaşında qutarır proses. Yəni böyüyür, ölçüsünü yerə çatır. Bəli, böyümək, bəli, bunların hamısı izləmək lazımdır. Məsələn, son bir il ərzində göz nəticələr, gözdə olan o aldığımız o müayinə nəticələr gəlib dəyişməsin. Ondan sonra biz onu alırıq əməliyyat. Məsələn, çox təəssüf ki, bəzi bir qrup doktorlarımız var ki, çox təəssüf edirəm buna. Gələn kimi deyirsə, əməliyyat lazımdır və bir həftənin içində onu əməliyyata götürür. Yaşı bitməmiş. Yaşı bitməmiş. Ola bilər, biz 18 yaşını, indi bu bir standartdır, qoymuş 18 yaş. Amma 18 yaş bəlkə bunun 20 yaşında qutaracaq bunun prosesi. Nədir bunun mənfi cəhəti? Hə, xəstə gəldi, baxdım protokolu, bəli, 18 yaş tamamdır, tamam. Getdi əməliyyata. Sabah bu proses davam eləsə, yenə əmələ gəlir, onda minus. İndi maraqlı bir şey var ki, burada düzdür, təbii, siz həkimlərlə bağlı bunu qeyd elədiniz. Bəzən elə ailə var ki, valideyn də tələsdirir həkimi. Uşağın, qızın 18 yaşı var, bu eynək taxır, mən istəyən olsa nə deyim buna? Var. Xüsusən nə rayonlarda var bu? Var, var, var. Yəni, bu problem var. Valideyn də tələsdirir, uşaq özü də tələsdirir. Mən universitetə girmişəm, mən eynəklə hara gedim. Başqaları mənalaq eləyər, nə bilir, nə olar, belə olar, elə olar. Doğru deyil. Təbii doğru deyil. Doğru deyil. Məsələn, mənim yanıma xəstə gəlir, tutaq ki, minus 4-5 ilə problemlə də. Hamilədir. Və yaxud da ki, evlənib. Və yaxud da bir uşağı var. Mənim hiç sualım olur ona ki, xanım, sizin nə qədər planlaşdırırsınız, məsələn, belə deyək, uşaq olsun ailədə? 3 nəfər. Get 3 nəfəri qutarında gələrsən. Çünki niyə? Yəni, siz də işinizi bilin, biz də işimizi biləkdə. Yəni, bilirsiniz, insan tələsə bilər. Biz mütəxəssisiyyək. Bu insana doğru sözü kim deyəcək? Göz həkiminə gəlibsə, göz barəsində biz doğru məlumat verməliyik. Amma çox maraqlı bir şey də var ki, məsələn, elə insan var, gəlir həkimin yanına, həkim ona bu tövsiyəni verəndə deyir ki, əflan kəs uşağın aparmışdı, bir həkim var idi onun yanına. Gedən ki, mənə əməliyyat elədilər və məhsələ görür də, rahat görür. Mən aparmışım, deyir ki, belədir. O dediyim bir qrup həkimdir. Təəssüf edirəm, təəssüf olmaz belə. İnsanın tələskənliyində burada rol var. Tələskənliyi ola bilər, amma sən həkimsən. Sən onu başa salmalısın. İmkan verməlidir. Mən səni bugün əməliyyat edəcəm. Tutaq ki, səndə bir minus 3 görmə zəifliyim var. Bir ildən sonra olacaq minus 2, əməliyyatdan sonra əmələ gəldi. Sonra nə edəcəksən? Onu tezləmə əməliyyat. Bir də əməliyyat edəcəksən. Təhlükəlidir. Göz onçaq deyil ki, hər dəfə. Əlbəttə ki, hər dəfə sən onu gözə girirsən, ona lazer versən, şuaq, onu toxumaları hər dəfə sən əzirsən. Psixoloji olaraq insan göz əməliyyatını getmək o qədər rahat deyil. Bunlar izah eləyəndə insanlar anlayırlar. Bu üsuldan istəyirəm danışaq, göz yaşı əgər verilməsində... Mən demək istəyirəm, ömrü boyu deyilən belə bir şey yoxdur. Amma bir yaş həddi var, belə səbr eləsin, yaş həddi. 18 yaşından sonra, əgər proses dayanıbsa, bir il ərzində... Onun yoxluğu bizə çıxara bilirsiniz, eləmi? Əlbəttə. Yoxsa onda əməliyyat olacaq. Yəni, sənin uşağın ömrü boyu eynək gəlir deyilən bir anlayış yoxdur. Yoxdur. Tək sənin uşağın yox, heç kəs də yox. Yəni, indi belə bir anlayış yoxdur ki, mən əməliyyat eləmək istəyirəm, amma olmaz sən, belə bir şey yox. Əgər eynəyə atmaq istəyirsə, çeşitli orada əməliyyat növləri var. Hansı formada olsa eynəyə atarsınız. Aydın, göz yaşından danışdıq ki, göz yaşını təmin edən iki, belə deyək də, o sistemdə iki hissə var. Birisi o yekə vəzidir, birisi də o qapaqların üzərində olandır.
İndi yaxşı, bunların tutulmasında problemdir. Burada bir mexanizm, çox maraqlıdır. Görürsünüz burada, məsələn, bax, bayaq dediyimiz şeydir. Burada ifraz olunur, gəlir kanallardan keçir göz yaşına, buradan da gəlir tökülür bizim burnumuza. Bu prosesi izləyirsiniz. Göz qırpanda, indi qoy bir dənə başqa bir istirahat edəsiniz. Bura fikir verin, çox maraqlı bir mexanizm var burada. Bu bizim yaş kisəmizdir. Bu oxşuyur bir su götürmək üçün pipetka deyirdi bizim, mən bilməyəm onun necə tərcümə olunur. Gözümüzü yumanda bu pipetka açılır. Gözdə olan suyu çəkir, suyu durur, çəkir, suyu çəkir, vurur. Gözümüzü açanda bu sıxılır, suyu verir aşağı. Bu həmin su gəlir tökülür burnumuza. Görürsən necə mükəmməl bir mexanizm, amma heç vaxt xəbərimiz olmadı. Onu hiss eləmirik, heç bilmirik ki, oradan problem nə vaxt yaranır? Bax indi problem yaranacaq burada. Deyək ki, hansısa bir bu yolda bir problem var. Nə problem ola bilər? Başlayaq göz yaşı vəzisindən. Bu vəzin funksiyası pozula bilir. Bir. Deyək ki, qapaqlarımız ektrop göndəyir biz onu. Bayra əylir. Bu qapaq. Aşağı sallanır mı? Elə insanlar görərsiz yəni. Aşağı sallanır bu insanlar. Çeşitli səbəblər ola bilər. Travma ola bilər, nə bilim. Üz fasial iflic keçirə bilər, üz sinirin iflici ola bilər, yanıq nəticəsində çapıq bəzən olar, travma ola bilər, yaşın hələ qədər ola bilər. İnsanlar var, yaş atanik ektropiyon deyirik. Bu momentlərdə də yaş problem, proses pozulur. Niyə pozulur? Çünki burada, görürsünüz, burada qapaqların, bax, yuxarı və aşağı kanalcıqların qapaqlarımıza bir giriş yeri var. O düz gözün üzərində oturur. Oturur düz gözün üzərində. Təsəvvür edin ki, oturur burada. O, əgər qabaqda olarsa? Əgər bu əylirsə qabağa, təbii ki, bu su tökülən yer də əylir qabağa. Onda nə edir? Bu insanlar başlayır daimi su axımadan şikayət edirlər. Doktor, mənim gözümdən gecə günü su axır. Küləyə çıxanda daha çox artır. Nə bilim, həyəcanlarında daha çox artır. Onu da biz bu qapağı əlbəttə ki, qaytarmaq lazımdır öz yerinə ki, bu su gəlib o qapağa keçə bilsin, o nöqtəyə keçə bilsin. Bu, başqa bir əməliyyətdir. Sonra bu kanalcıqlar, aşağı-yuxarı kanalcıqlarda bir tıqanma ola bilər. Nə nəticəsində olur? Travma ola bilir. Əzdir. İltihab ola, bəli. Kəsilir, elə travmalar var ki, məsələn, bu kanallar buradan kəsilir. Kəsilirsə, təbii, bu yaş gedə bilmir ona. Bu kanalın diametri cəmi 0,4 mm. O nazir bir kanaldır, belə deyim ki, böyük bir kanal deyil. Buradan su necə keçir? Bayaqki mexanizm. O mənfi təzik yaranır orada. Suyu çəkir canına, sonra sovurur, sonra bu tərəfdə tökülür. Normalda orada su olsun, o içəri keçmir. Keçə bilməz. Əgər sovurmasa. Çünki bildiyimiz fizika var. Mayenin üstündə bir səthi gərilmə qüvvəsi var. O səthi gərilmə qüvvəsi heç vaxt qoymaz onu keçməyə. Amma orada mənfi təzik yaranır, çəkir özünə. Eyni ilə pipetka misalı, bayaqdır. Tıxanıqlıq oldu, su keçmir. Deyək ki, bunlar salamatdır, bir problem yox, keçdi kisiyə. Kisiyə, məsələn, bu mexanizmi bayaq deyib, bu mexanizm pozula bilir. Nə zaman pozula bilir? Deyək ki, burada bir travma alıb, bu qopub. Çünki o, onu tənzimləyir. Deyək, gözümüz açanda o sıxılır. Dartan əzəllər, deyək ki. Dartan əzəllər. Əzəllərdə bir problem varsa, ateniya var məsələn. Və nə o, sıxılıb açılmaz? Sıxılıb açıla bilmir. Sıxılıb açıla bilmirsə, bu kisəni sıxıb aça bilmir. Pipetka misalı götürün. Artıq işləmir. İşləmir. Nə olacaq? Gözdə olan su gəlməyəcək. Çəkməyəcək, nə buraxmayacaq. Bəli. Deməli, onda nə olacaq? Göz yaşı olacaq. Ən çox yaşlı adamlar da olur. Baxırsan, kanal açıqdır. Buruna da gedir su. Amma əzələdə problem. Amma əzələdə problem. Ay doktor, 10 dəfə yudurdurmuşam gözümü. Çeşitli yerlərdə, məsələn, fərqli-fərqli yerlərdə. Kanalım açıqdır, amma suyum gəlir. Bunu üzr istəyirəm, üzə çıxarmaq çoxmu çətindir? Yox. Yox, sınaqlar var, onlar hamısını üzə çıxartmaq olur. Məsələn, deyək ki, bura bir rəng atdıq, kanalımız açıq, amma sorulmur burada. Onda bilirsiniz ki, deməli, o qapaq sallanıb aşağı. Hə, qapaq da biraz sallanıb aşağı. Demək, əzələdə ataniya var. Ataniya varsa, bu işləməyəcək. Bu işləmirsə, su çəkməyəcək. Neynəmək lazımdır, bunu bərkitmək lazımdır. Məyyən müddət deyək ki, məsələn, bir il, üç il, beş il bunu işləməyəndən sonra sonradan bu girəcəklər də deyək, baxacaqlar. Onlar fəaliyyətini dayandırmır mı? Bəli, o da var. Başlayır onlar, yavaş-yavaş
okluziya, struktura olur. Yavaş yavaş daralır, daralır ve sonra... Bir çay düşünün ki, orası gelmez, su gelmeyen ne olacak? Kuruyacak, ot bitecek. Tamamen doğru. Yol bitecek. Aydın, doktor, sözümüz yeni yarım çıkar ama bir zengimiz var, onu da şükür, zahmet olması. Ervahtınız hayır. Salam aleyküm. Salam. Bəli. Eşitirik sizi. Eşitirsən. Eşitirəm. Alo. Bəli. Salam aleyküm, vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir. Deməli, mənim sualım Bəhruz Həkimədir. Mən sizi efir vasitəsini izləyirəm. Məsələ nədən ibarətdir? Mənim deməli 20 yaş civarında övladım var, qız uşağıdır. Allah sağ olsun. Yaxın məsafədə, çox sağ olun. Yaxın məsafədə, 5, 4, 6 məsafədə metr, normal seçə bilmir. Bu rəfiqəsidir, dostu, tanışı görsən problem yaranır. Bax, belə. Sonra bəzən küləyində havada da göz yaş problemi yaşanır. Üzür istəyirəm, siz yəqin ki, onu aparmışsınız bir göz həkiminə? Bəli, vaxtı ilə mən onu bir neçə deməli ay, bəlkə də ilə yaxın dövrdə aparmışam göz klinikasına, Zərifə Əliyevaya. Yəni, yoxlayıblar da, indiyə qədər? Yoxlayıblar. Bir müalicə yazıldı, o da normal effekt vermədi. O müalicədən sonra ardıcıl o mütəmadi müalicələr olundu, effekti normal deyil. Üzür istəyirəm, indi diqqətlə deyin, həkimin sizə sualları da ola bilər. Diqqətlə səbir edin, bir dəqiqə. Sualınız varmı, doktor? Nə diyanız qoydular, uşağa, nə dedilər, nə var? Bəhruz doktor, salam. Salam. Deməli, mən dediklərimi siz eşitdiniz da, yox? Eşitdi, eşitdi. Canlı yayındasınız siz, buyurun. Deməli, uşaq, övladımın 19-20 yaş civarındadır. Yaxın məsafədə görməsi, seçməsi çox zəifdir. Normal seçə bilmir də ki, qarşıdakı məsələn, dost tanış məsələn seçə bilmir. Amma oxuya bilir. Tələbədir özü də, təhsil alır. Kompüterlə, digər bu problemlərlə yaşanır da, bu adam hər gün o mütəmadi bu işlərlə məşğul olur. Qardaş, üzr istəyirəm, həkim bir şey soruşur, oxuya bilirmi, yaxını görürmü? Ya, çox çətinliklə, çox çətinliklə oxuyur. Oxumaq da çətinlik. İndi bir müayinə üçün köməklik göstərməyinizə ehtiyac zərurəti yaranır. Mən istəyirdim ki, uşağı sabahlar olmasa da həftənin birinci günü, günün birinci yarısı, əgər işləyirsinizsə, həmin məkanı mən gətirəm. Sonunuz var mı? Yetər mi? Daha doğru olar, gətirsin, çünki müayinə eləyək. Olar, biz birinci gün işləyirik, çalışırıq, gələ bilərsiniz. Əlaqə saxlayın, nömrəyə zəng edin, sizə deyəcəklər, nə vaxt gəlin. Yeri gəlmişkən, efirdə də var, görürsünüz. O nömrəyə zəng edə bilərsiniz. 566-28-44 Şəhər telefonu buyurub zəmirə bilərsiniz, diğərləri də var. Bax, bu problem, siz bir şey soruşdunuz ki, yaxını görürmü? Dedi ki, yaxını da zəif görür. Burada belə bir şey var. Demək, bir, iki cür uzaq görmə, refraksiyon problemi var. Daha sonra üç cür var. Var, insan uzağı görür, yaxını görür. Üzr istəyirəm, yaxını görür, uzağı görür. Buna biz minus deyirik. İnsan var, bu uşaq kimi nə uzağı görür, nə yaxın görür. Bunu biz plus deyirik, yəni bu problem, artı problem. Bir də var ki, həm yaxın, həm uzağı pozuq görürmü. Bu, astigmat olan insanlarda olur. Astigmatizm deyilin, belə bir refraksiyon problemi də var. Mən çox anladığım qədər bu uşaqda var plus, həm yaxın, həm uzağı zəif görür. Amma deyəsən, uzağı daha zəif görür, yaxın nisbətə yaxın görür. Yaxın oxuya bilmir, oxuya bilmirsə artıq demək bunda... O da zəif. Çünki minus da oxuya bilir, amma plus da oxuya bilir. Ona görə təxminən biz bildik ki, söhbət nədən gelir. Təbii ki, müayinə olmalı. Müayinə, göz belə bir şeydir ki, müayinə olunmasa heç gün bilir. Çünki optik bir sistemdir, 4-5 aparatdan keçir, özün baxırsan, çox bənzər. Diagnozlar var, bir-birə bənzər, çox bənzər. Gözdə WhatsApp-la müayinə aparılır. Məsələn, tutaq ki, belə deyək, xəstəlik var ki, 9 dənə əlamət bir-birinə uyğundur, amma bir dənə əlamətindən görə seçilir. Onu o prosesdə, o müayinədə bilirsən sən. Doktor, deyərsiniz ki, ağzımızı açan kim deyirlər, reklam fasitəsində reklama çıxasın. Reklamdan sonra qayıdaq, bu əməliyyatdan danışaq. Doktor, bu... Göz yaş kanalların problemi ilə bağlı olan əməliyyatlardan gəndə aşıq. Vaxtımız çox hazır. Bu rəfədə zəng vuranlar çox üzrlü hesab edin ki, hər kəsini zəng yenicə ablandıra bilmir, vaxt imkan vermir. Amma hər kəs nəzərimizdə də hər kəsinə əlaqə saxlanılacaq. Bir balıcı səbir. Çox qısa bir məlumat verin bu problemdən. Burada əsas bu problem nə zaman biz əməliyyat edirik? Deyək ki, burada tıxanma olanda, yəni buruna su keçməyəndə, artıq biz başlayırıq xəstənin müalicə üsulu müalicə məqsədinə cərrahi əməliyyat ona tətbiq edilir. Yəni, orada bir mexaniki problem var, o mexaniki problemi açmalıq lazımdır. O kanal sümüyün içi ilə gedir.
Biz o kanalı artıq da özümüz mexaniki işini aça bilmirik. Əlavə yol açırıq kanalın yanından ki, su oradan burnu daxil ola bilsin. Biz bugün hansı problemə toxunacağız? Biz əvvəllər bu nahiyədə bir kəsi yaparıq, təxminən 15 mm bir kəsi, üstdən bir kəsi. O kəsiyinlə girirdik sümüyü, deyək ki, müxtəlif alətlərini yer açırdıq. Təxminən yenə 1 mm diametrində bir sümüyü qırırdıq ondan, bir yol açırdıq, su oradan burnuna daxil olurdu. İndi nə edirsiniz? Amma bu yeni üsulda, yenə həmən problem, prosesdir, amma bu proses biz eləyirik lazerin üsuluyla. Yəni, sümüyü qırmadan açmadan kəsmədən mi? Qırırıq, amma üstünlükləri nədir? Bu xəstəlik əsasən 80% olur qadınlarda. Bunlar həmi üz quruluşundan bu skeletin əlaqədar bir şeydir, həm də ki, bəzi hipotezlər var ki, hormonal dəyişiklərin əlaqədar qadınlarda daha çox olur. Təbii ki, qadın, heç bir qadın istəmir ki, üzündə bir, belə deyə, bir çapı olsun. Təbii. Göz qarşısında olan bir layihədir. İnkişaf necə olur? Bir problem olanda onun üstündən bir inkişaf getdikcə gedir. Bu anda mühəndislər belə bir şey fikirləşiblər. Necə eləyək ki, burada bir çapıq əmələ gəlməz. Amma eyni zamanda da problem həll olunsun. Necə eləyək ki, xəstə narkoz almasın, ümumi narkoz. Necə eləyək ki, bu insanı tez bir zamanda həyata qaytaraq, işinə qaytaraq. Bayaqkində ümumi narkoz olurdu, ora dağılırdı, kəsdirdi. Narkoz olurdu, ora dağılırdı. Qan axıma çox olurdu. Sonradan o sağılması üçün zaman lazım idi? Bəli. Xəstə bir gün qalmalı idi, çünki narkozdan sonra reanimasiyada qalır filan. Bu şeylər var. İmumi anesteziyanın öz problemləri var, öz ağırlaşmaları və s. və s. Amma bu üsulda isə artıq o problemlər yoxdur. Biz onu lazerlə edirdik. Necə edirdik? Bir öncə olan animasiya gələndə mən izah edəcəm. Burada məsələn... Bu, bu idi mi? Bu deyil, yox. Bundan əvvəlki zəhmət olsa təqdim edəyim. Onu verəndə siz zəhmət olsa bildirin ki, biz saxlayaq orada. Ondan əvvəlki əlmək isə zəhmət olsa verərsiniz, mən işləyirəm sizə. Burada, məsələn, çox nazik bir tüb deyirik ona. Təxminən 600 mikron diametrində bir tübdür. Biz onu yuxarı kanaldan və yaxud aşağı kanaldan salırıq. Və yaxud dediyimiz kimi, o kisiyə indi bunu animasiyada gələcək. Bu tübdür. Tüb gəlir, görürsünüz mü? Gözyaşı kisəsi. Bu gözyaşı sümüyüdür. Bu sümükdə bir dənə yol açır. Amma onu biz lazerin açırıq. Qansız, çox qısa müddətdir. O sümüyü deşib keçirilən? Sümüyü deşir, deşəcək. Burada bir yol, orada da təxminən 10 milli, 15 millimetr nə qədər böyük açsaq, o xəstə üçün faydalı. Görürsünüz, burada bir yer açır. Su burayla, həmən o kanalla, buruna daxil olur. Yeni bir yol açırsın. Bir də salın, bu ilə bitir. Bundan bitir. Kəsiksiz. Sonra biz nə edirik? Bridley zonda deyilən bir zond var, görürsünüz mü? Bu zond vasitəsilə silikon tüb salırıq. Açdığımız sümükdən buruna. Bu tübdür, görürsünüz bunu, baba, görürsünüz. Bu nə üçün lazımdır bunu? Sabah tutulanda işləyir. Bu 6 ay qalır orada. 6 aydan sonra biz onu kəsib götürürük. Kəsmə animasiyası da var burada. Nə üçün? Çünki açdığımız yer tutulmasın sonra. Üzr istəyirəm, sabah deyək ki, məsələn, burada yeni bir problem olanda onu oradan tezdən çıxartmaq olurmu? Çıxartmaq olur. Onsuz da biz onu çıxardırıq. 6 aydan sonra çıxardırıq. Bəli, indi göstərəcək animasiyada. Amma biz saxlayırıq ki, o şlankın ətrafında orada bir tutulmasın oraya. Şlank bir müdafiə, kanal üçün bir müdafiə orada rol oynayır. Görürsünüz, bax, kəsdik, buradan kəsirik. O şlazadı, o tübü, silikon tübü burundan çıxardırır və səlam. Artıq bizim burunda öz kanalımız formalaşmış vəziyyətdə olur. Və səlam. Və səlam bu qədər. Ömrü boyu o gözdə yaş problemi olmur. Bu xəstələrdə, bəli, sual verə bəlisə, doktor, bunun təzən tutulma ehtimalı var mı? Var. Məsələn, 90... Hər insan orqanizmi yaşayırsa, yaşayırsa, fəaliyyət göstərirsə. Bəli. İndi burada biz... Apardığımız əməliyyatımızın bir video görüntüsüdür. Bu burun içərisindən çəkən görüntüsüdür? Burun içərisidir. Biz buruna bir endoskopla giririk, görüntünü alırıq. Həmin o dediyimiz o lazer tübün ucudur. Oradan yol açıldı. Bəli, bu tübün bu ucunda 135 dərəcəyə qədər istil yanılır.
Bu ətrafına isə sifronda 0,46 mm diametrində bir istilik verir. Yəni ətraf toxumaları yandırmır. Ancaq sümüyü orada deşir. Və görürsünüz, bax burada bir belə bir kanal əmələ gətirir biz onu. Üzr istəyirəm, məsələn, bu əməliyyatın əks göstərişi varmı ki, məsələn, bu problemi yaşayan insana bu olmaz deyə bir şey varmı? Var, belə bir şey var. Məsələn, biz bu xəstələri birinci növbədə göndəririk burun həkiminə. Burunlar mütəxəssisi baxmalıdır buna. O bizə rəy verəndən sonraki, bəli, burunda bir problem yox. Deyək ki, burada bir artıq bir törəmə yoxdurmu? Polip varmı? Kist varmı? Və yaxud da ki, bu konxa deyirik, balıq qulağı. Bəzən elə insanlar var ki, bu burun çəpəri əyriliyi olur. Əyriliyi onda konxa da gedir, söykənir həmən o kanal açdığımız yerə. O xəstələri biz götürmürük. Biz o xəstələri seçirik. Yəni, hər xəstə də bu əməliyyata sonra götürərsiniz. Bəli, mütləq. Hər xəstə buna getmir. Məsələn, ömrü boyu adam sinusitdir, qaymaritdir. Çünki əməliyyatdan sonra bunun tutulma ehtimalı var. Biz bunları xəstələrə də qeyd edirik. Onda biz keçirik klasik üsula. Üstdən kəsmək. O üstdən kəsmək üsuluna artıq içəridə olan problemlər bir təsir göstərəmir. Təsir göstərir, amma az təsir. Az. Təsir göstərir. Ona görə bu əməliyyat da ki, hər adama düşünür. Yəni, burun içi ideal bir vəziyyətdə olsun. Məsələn, insan var ömür boyu rinit, asqırır, burundan su gəlir daimi. Əlbəttə ki, bunun gec-tez bunun tutulma ehtimalı çoxdur. 95% halda biz artıq müvəffəqiyyət oluruq kanalın formalaşma. 5% hallarda tutulma ehtimalı bu xəstələrdə olur. Maraqlı bir şey var, məsələn, bu ilə üzləşənlər də var ki, doktor, səhər oyanıram, suallar var ki, səhər oyanıram, əlimə atıram gözümə, elə bir orada duz atıblar. Bu nədir? Bu da bu problemin olması, gecədən səhərə qədər oranın nəmlənməsi və qurumasının nəticəsi nədir bu? Duz dedikcən, yəni əlinə mi duz kimi şey gəlir? Yəni, deyək ki, hə, bu yığılır, gözüm oralarına yığılır və deyir, çox yığılır. Bu insanlardır ki, yenə qayıdırıq sivilizasiyanın günahına. O insanlardır ki, məsələn, bütün günü kompüterlə işləyir. Sizin işiniz də riskli işləyir. Daimi işıqların altında, daimi qapalı məkanlarda. Ondan sonra insan var, məsələn, sürücüdür, səhərdən axşamacan sürür, pəncərəni də açıq qoyur, daimi bir qurluq olur onda. İnsan var, belə deyək, zirzəmlərdə işləyir, məsələn. Hava da yoxdur orada. Çox belə yüksək, rütubətli bir yerlərdə işləyirlər. Axşam gəlir, yatır, o səhərki, axşamki olan o problemlər səhər onda üzə çıxır. Yəni, normal olan gözdə belə bir şey əmələ gəlmir. Səhər o çıxanda çapaqlama olur, gözdə bir çirklənmə olur, yapışqanlıq olur və s. O, artıq bizim dünənki gözümüzə qonan olan təsir. Dünənkinin təsir, biz bugün o yaşayırıq. Ona görə də, məsələn, bu insanlara biz həmişə məsləhət görürük. İşdən sonra, yatmamışdan qabaq, çoxsa bir göz yaşı, suyunu göz yaşı eləsinlər. Yadlarına düşdükcə gözlərini qırpsınlar, ən elementarı. Göz nəmlənsin, onları bir işləsin. İş olmasa, yanına düşdükcə gözünü qırp aç. Bir şey də soruşum sizdən. Məsələn, belə fikirlər var, nə bilim, qara çayı götür, gözünə qoy, biraz qalsın, sonra get, nə bilim, gözünü təmizlə, bu təsir eləyəcək. Ya da buna elə, ona elə belə fikirlər var. Gözə, bax, bu mənada ya da başqa, ümumiyyətlə, gün ərzində gözü yüklənməyə məruz qalan insanlara nə məsləhət görərsiniz ev şəraitində? Saydılığınızdan əlavə. İmkan olduğu qədər, məsələn, deyək ki, monitorda çalışan bir insan. İmkan olduğu qədər monitordan uzaqlaşsın, bayra çıxsın, bir havasını dəyişsin. Sonra göz hərəkətləri var, bəli. Ən bəsitli, məsələn, gözün yumsun, açsın. Sıxsın, açsın, məsələn, yuxarı, aşağı, dairəvi hərəkətlər, məsələn, ya əli ilə, ya barmağı ilə nəsə bir hərəkətlər eləsin. Heç nə eləməsə də bir kresiyada otursun, gözlərin yumsun, heç eləyə bilmirsə, bir 2 dəqiqə, 3 dəqiqə gözlərin yumsun. Qulaq seyvanlarının masajı çox önəmlidir. Qulaq seyvanlarının masajı. Qulaq seyvanlarının masajı, göz üçün mü? Bəli, bəli. Qulaq seyvanının masajı. Bu, göz yaşı vəzisinin stimulasiyidir. Bura. Oturmuşsan məsələn, bir masaj edəcəksin. Görəcəksən, gözü rahatlaşır.
Yine sabah iş yerinde kimse görsez ki beli beli eliyle oturur onlar. Demin ki bu niye beli eliyle oturur? Çok faydalı bir şey yani. En azından daha görürsünüz, hiç alınlamışsınız. Gözünüzü yumun o beli beli. O neye tesir ediyor? Bu reflektör olarak göz yaşı versin frazını artır. Bu kadar besin. Böyle masaj edeceksiniz. Bir kulağı günde bir şey eşitmese? Eşitmese böyle. Yani bunu bilmiyorum. Bu şart tababetten gelen bir şeydi. Bunu daha çok Çinliler ifade ediyor. Mesela eşitmiştiniz mi? Seher çıkan doğan güneşe bakmağa. Eşitmiştiniz mi? Düzdü mü? Seher doğan güneşe faydalı. Bakmak. Böyle, siz bayağı güzel bir şey dediniz ki. Dede babalar deyip ki gözümün kökü sayalı. Yani, birisi ne vakti benim alemde elim çok yüksek birinci sınıf seviyesine çatır ne kalsın. Mesela seher güneşe bakmak geçmiş nesiller için bir adetine neymiş? Doğan güneşe bakmak. O bize ne verir? İndi sübut olunur ki hemen o göz dibinde o sarı leke dediğimiz şey en yaşlı stimülasyon edilen ve kataraktanın inkişaf edememesi için en yaşlı bir vasıtaymış. Aa. Bir var söyleyeyim. Bakırık seher mı? Doğan güneşe bakmak. Doğan güneşe bakmak. Bilirdiniz, haberiniz var idi. Çok maraqlı şeyler var. Yani həmişə də belə başka biraz xalq təbabətinə də yanaşmaq lazım. Biraz bu əslində bir siz kitabından da kifayətlənmək olmur yani. Bir siz çox hər şeyin mənası var yani. Axtarmaq lazım o mənanı. Çox təəssüf ki bu xalq təbabətindən danışanda bu sahədə fəaliyyət göstərən köbut olsa deyəcəm, şarlatan bəli insanlar da olduğuna görə belə deyək, həkimlər də bundan qaçırlar ki, yaxşı da çox ağbədi eləməyək. Amma çox əla məqamlar var ki, onları elmə da eləmək lazımdır. Varsa, təbii. Bu elmə əsası varsa, sübut olunubsa, elmi işlər aparılıbsa, ona aid bir yazılar varsa, onu sən özünə tətbiq edə bilərsən. Yox, mən falan kəs deyək, çay qoy. Məsələn, heç adı sübut olmuyor, çay qoy gözə nəsə olasın. Yani çay koymak demek gözü. Çay birisi necədir? Qapağın üstünə koymak olar. Məsələn, deyək ki, ödem var. Göz qapağın üstünə koymak, çünki onun tərkibində tanin var. Biraz damarları büzür. Ödemi azalda bilir. Amma onu gözün içine sorma olmaz. Məsələn, gülab. Bilirsiniz, belə bir şey, belə bir deyim var təbabət həkimlərin arasında. Derman, bütün dermanlar zəhərin kiçik dozalar. Məsələn, deyək ki, adicə baş ağrı dərmanı. 5 dənəsini atsan insana nə olar? Reanimasiya üçün. Düzdür mü? Həddə, müəyyən bir hədd var. Hədd var. Demə o, reanimasiya niyə salır bizi? Çünki demək zəhərdir. Yəni, orqanizmə pis təsir edən bir şey zəhərdir də? Bəli, zəhərdir. Məsələn, mənim yanına xəstələr gəlir, çox təəssüf deyir, bal tökür, nə bilim, gülab tökür. Biz onu etiraz eləmirik, amma siz balı hansı dozada tökürsünüz gözü? İnsanın əhlakı qızıl mizandır ki, belə bəli, yox, ideal olan. Bəli, laboratoriyan yoxdur ki, onu necə eləyəcəksin? Sən götdün balı, bir qaşıq balı, saldın suya, neçə faizdir? Onda kərəm ağlama tutur. Onda kərəm ağlama tutur. Bəlkə bal faydalı bir şeydir, amma 0-0, onda bir məsələn faizdə gözə tökürsə faydalıdır. Onu biz əyarın bilirikmi? Amma sən onu indi bilirsən mi onu? Gülab məsələ, bəlkə faydalı bir şeydir, bilmirəm. Müəyyən həddini. Amma onun faizini tapmaq lazımdır. Yəni, bir elmi cəhətdən bunu ortaya çıxardanda onu tətbiq edə bilərsən. Bir anlıq təsəvvür edin ki, hə, o bayaq dediyiniz tablet həb məsələsi. Həb məsələsi. Bir dənə lazımdır, ondan 5 dənə atırsınız. 5 dənə at, insan ölür. İnsan, insanlar, məsələn, narkomanlar niyə ölürlər? Aydın. Doktor, bir zəng var, soruşurlar ki, niyəsə zəng eləyirlər? Çox fərqli suallar var, çox maraqlı suallar var. Deyir, gün eynəyi taxıram, gün eynəyi taxan kimi mənim deyir, təzqim qalxır. Gün eynəyinin təzqimlə bağlantısı nədir? Göz təzqimdən söhbət gedir, yəqin ki. Göz, bilməyəm, göz təzqi yoxsa ümumi təzqi deyir. Ümumi təzqi deyir, göz təzqi deyir. Deyir, təzqim qalxır. Təzqim qalxır deyirsə, yəqin öz təzqi qalxır. Çünki göz təzqimdən ölçə bilməz. Əvvəl onu deyək ki, günəş eynəklərində bir standartı var. Standartı var. Əgər normal günəş enerjisi isə, o heç vaxt təzqi qaldıra bilməz. İndi onun... Normal günəş eynəyə deyir, rəngindən asılıdır. Yəni, bunun fərqi var mı? Yeri gəlmiş ki, mövsümüdür. Bəli, bəli. Rəngin fərqi var. Hazırlanan materialın fərqi var. Təbii.
Şeffaflığın fərqi var. Şeffaflığın fərqi var. Əsas bu iki şey, iki parametredir. Rəng, bir də ki, material. Məsələn, şüşələr var ki, cilalanan şüşələr. Şüşə var ki, məsələn, belə deyək, preslənir. Ya da ümumiyyətlə şüşə deyil. Preslənən şüşələr çox ucuz şüşələrdir. Ya da ümumiyyətlə şüşə deyil, bəzidir. Ümumiyyətlə şüşə deyil. Aydın. Bir zəngimiz də olmalıdır. Eşidə bilirikmi? Vaxtımız da çox azdır. Eşidək. Hər vaxtınız xeyir. Salam xanım. Salam. Hər vaxtınız xeyir. Eşidirik. Buyurun, sualınızı verin, zəhmət olmasın. Sualıma cavablandırmağa görə əvvəlcədən doktorumuza öz minnətdarlığımı bildirirəm. Sumqayıtda Nailə Əliyevə. Buyurun, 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 buyurun. Çox şadır, buyurun. Buyurun, Nailə. Mənim gözümdə üst qapağımda səpkilər var idi xırda. Əvvəl gözüm yaxşı görürdü, onu həmişə batırdı mənə. Axır bir neçə ayda, oradan bir neçə dəvə həkimə getdim, dedi, daş çıxar, daş var, daş çıxardıram. Və xırda qaraltıları göstərdi mənə. Amma o qaralıq yenə də batır. Yəni, mən müraciət elədim ki, o səpkini oradan götürmək olarmı? Qapağın altı... Mən ki, yox, selili qışanın altıdır, ona toxunmaq olmaz. Mən sizə xaric edirəm, bir dənə nəyə məlumatlandırın, nəyə hara müraciət edəyim, ona... Aydın, vaxtımız çox azdır, təşəkkür edirik, tez cavablandıraq. Cavablandıraq, onu çıxartmaq olur, bəli, onu təmizləmək lazımdır, yoxsa incidər sizi. Onu təmizləməkdən sonra yenidən yaranması ehtimalı necədir? O artıq, o nədən yarandır? Maddələrin mübadiləsi pozulur insanda. Xolesterin mübadiləsi, trigliserin mübadiləsi pozulur insanlarda olur. Əlbəttə, biz göz təmizləməni onun prosesi təhlili qutara bilmərik. Yəni, bir endokrinoloqa da filan getməlidir. Aydın, doktor, indi reklama çıxaq. Qısa bir reklam fasiləsini ayrılaq. Qısa. Doktor, zəngimiz var idi, cavablandırdı. Zənglərimiz var. Necə? Qəbul edəmi zəng, yoxsa? Eşidə bilirikmi? Birazdan işlə, birazdan işlə. Hə. Deməli, bu göz yaşı kanalının tutulması zamanı aparılan əməliyyatdan danışırdıq biz. Sonra başımız qarışdı digər məsələlərə, yaddan çıxdı bu. Deməli, lazerlə kəsik aparılmadan bunun əməliyyatını hal-hazırda Azərbaycanda tədbiq edirsiniz. Bəli, bəli. Bu əməliyyata, belə deyək, narkozsuz gedilir, yerli getməni, yəni anesteziya ilə gedilir. Nə qədər davam edir belə əməliyyat? Təxminən, belə deyək, 15-20 dəqiqə. 15-20 dəqiqə? Maksimum yarım saat, belə deyək, xəstəni uzandırmaq durum. Yarım saat ərzində bu prosesi biz qutarırıq. Deməli, o əməliyyata getmək üçün hansı əlamət yaşayan insanlar diqqətli olsunlar? Bir daha sabahlayaq zəhmət olması. Bu nədir? Bu insanlar daimi gözündən su axma. Su axma. Çirklənmə. Kanal nahiyyəsinə masaj eləyəndə və basanda kanaldan çirkin bayrağı axmağa. Əsas bu əlamətlərdir. Bunu yaşayanlar? Bu yaşayanlar, bu əlamətlər belədir ki, bir gündə yaranmır. Əvvəl evdə, bayırda başlayır su axmağa, sonra bayırda da evdə də başlayır, sonra başlayır çirklənməyə. Bəzən flegmona əmələ gəlir bunlarda. Bu nahiyyədə böyük bir görüşsüz xəstə gəlir, böyük bir absis ocağı var orada. Bu çox təhlükəlidir. Nə üçün təhlükəlidir? Çünki bu irin yayılə bilir gözün arxasına. Orbitanın içinə doğru yayılır. Bəli, insan gözünü itirə bilir. O həddə qədər. Hətta o həddə qədər gəlir çıxır. Bax, görürsün, bu nahiyyədən... Yayılır gözün arxasına falan, yorun arxasına. Həddə eləyir və s. Məsələn, göz itir. Belə insanlar var. Məsələn, bəzən görürsən, qorxurlar onlar əməliyyat eləməyə. Amma bu üsulla artıq o qədər asanlaşıb ki, heç qorxmağa ehtiyac da yoxdur. Çox rahat-rahat gələ bilər, əməliyyat ola bilərlər. O cihazı da biz indi göstərəcəyik, onu da təqdim edəcəyik ki, bu proses necə aparılır? Daimi məsələn bunların... Onun görüntüsünə əməkdaşlarımız verəcəklər monitora indi. Bunlar məsələn sosial həyatdan uzaqlaşırlar bir insanlar. Məsələn, məclisə gedə bilmir, toya gedə bilmir, yasa gedə bilmir. Sorsan, nə üçün gedəsin? Doktor, tutanıram, daimi deyir, əyənim əlimdə bir dəsmal, ya bir salfet. Mən gözümü sildim, çünki daimi çirk gəlir, su gəlir. Bəlkə də bunun belə çarəsi var deyə bilmirlər. Yəni, xəbərlər olmur ki, bunun bu formada çarəsi var. Bəzində bundan da bəlkə də. İndi bizim doğru bura çıxış məqsədimiz insanlara bu üsulun, çünki bu üsul çox geniş tətbiq olunur Avropada, Türkiyədə, Asiyada. Artıq Azərbaycanda indi başlamışsınız. Artıq bizdə də yavaş o, bundan məşğul olduq. Çünki yeni nə varsa gərək biz Azərbaycanı tətbiq eləyək, çünki bizim insanlarımız bundan layiq insanlardır. Niyə yerdə qalaq deyək? Niyə görə eləməyək bunlar? Belə bir aparatdır. Diod lazer aparatı deyirik biz buna. 980 nanometr tezlikdə işləyir bunlar. VLS aparatı. Dediyim o tüb budur. Görürsünüz, çox nazik bir tübdür. Təxminən 600 mikron.
yarım millimetr deyək. Bununla biz giririk kanala və onunla sümükdə böyük bir, təxminən 1 santimetr yarıma qədər bir böyük bir dəli açırıq oradan. Bir boru kimi bir hissə. Niyə görə böyük açırıq? Sual verə bəs, niyə böyük açırıq? Çünki orqanizm belə bir qoruyucu funksiyası var. Məsələn, əlimiz cızıranda bir çapıq əmələ gəlir. Gəlir yeri bağlayır. Tez onu bağlayır. Sümükdə də biz oranın axı bir... Yəni onun payını saxlayırsınız. Onun payını saxlayıram. Yəni belə o çatdırmır onu, belə deyək, bərp eləməyə. Bərp eləyir, amma tam eləmir, istər-istəməz orada bir yenə kanal qalır. Yəni sizə lazım olan qədər qalır. Bizə lazım olan qədər qalır. Onun payını da gözləyirsiniz və müəyyən hissəni saxlayırsınız. Bəli, çox doğrudur. Görürsünüz, burada bizim eynəklər də var. Yəni, lazer olduğuna görə biz eynəklərdən istifadə edirik. Öz gözümüzün qorunması üçün çox qısa bir atışlarla, biz heç sümüyə toxunmadan, çünki sümüyə toxunmadan da sümük bir növ, Murad belə deyib, buxarlanır. Orada heç o istilikdən sümük buxarlanır. Yəni, hiss eləmirsən orada belə bir şey var. Məhz əməliyyatdan sonra, məsələn, xəstə əməliyyatı bir saat sonra rahat-rahat evə gedə bilir. Yəni, ayın əbrin, gəlsin, kompres qoysun, nə inəsin? Onlar artıq yerdə qalmış. Yerdə qaldı. Bir əlamət. Yəni, bu problemlə gəlir və 15-20 dəqiqəlik bir əməliyyatdan sonra, bir prosedurdan sonra və səlam, bu problemi artıq yaşamayacaq. Bəli. Biz, məsələn, klasik üsulda daha çox dərmanlardan istifadə edirik. Hətta biz buruna tampon qoyurduq, qanaxma olmasın. Ənənəvi. Tampon da qoymuruq, çünki qanaxma da olmur onlar. Qətiyyən qanaxma olmur, eləmi? Qanaxma olmur. Əməliyyat vaxtı bir az qanaxma ola bilir. Bayaq ki, o əməliyyata baxdınız, bir az qanaxma olur, əslən bu qədər. Bu ilə keçir gedir. Bəli, bu ilə keçir gedir. Çox böyük, geniş bir spektrli bir aparatdır bu. Və yer gəlmişkən, mən bunu vurgulayım. Bizim bugün məhz həkimimiz, Bəhrəz Həkim Funda Klinikdəndir. Funda Tibb Mərkəzindəndir. Fundaya buradan salamlarımızı yolluyuruq. Fundanın ünvanlarını biz qeyd elədik, telefonunu qeyd elədik. Montin Bazarının yanında. Və buyurub, üstə bilərsiniz. Zəngimiz də olacaq, eşitəcəyik. Telefon xəttindədir mi? Alo? Alo. Salam, əleyküm. Əleyküm, salam. Salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Buyurun, eşitirmişsiniz. Həkimi də salamlayıram. Mənim sualım özümdən bağlıdır. Buyurun, buyurun. Mən uşaq vaxtından gözüm quruluğundan əziyyət çəkirəm. Mənim gözüm quruyurdu da. Mən təzəlikcə keçən ilə axır əməliyyat olmuşam gözümlə. Astigmatizm idi məndə. Əməliyyat eləmişəm. Yenə də məndə quruluq qalıb. Mənə uşaq vaxtı yoxlayanda demişdilər ki, burun tərəfdə, mənim burnumda da problem var. Demişdilər, ola bilsin sizin burnunuzdandır, gözünüz yaş vəzisi var orada, deyil, ola bilsin burnunu sıxır. Mən burnumdan da əməliyyat olmuşam, amma bu keçməyib. Mən haradasa bir 15-20 dəqiqədə baxsam televizora, telefondan oynasam, mənə bəs eləyir. Gözüm tez yorulur, özümdən tez yorulur. Yəni, ancaq yatandan sonra, yəni 5-6 saat yatandan sonra özümə gəlirəm. Yəni, o dərəcədə məndə quruluq qalıb. Həkimə qeyb yoxlatdırmışam, həkim deyib, əməliyyat çox gözəl olub, çox yerdə yoxlatdırmışam, əməliyyatdan bir problemim, görmədən bir problem yoxdur. Gözüm quruyur, gözüm qızarır, təzəlikcə bir haradasa bir 3-4 gün bundan qabaq gözüm mənim qızarırdı, səhvkilər olmuşdu. Getdim həkimə, dedilər, səndə duz yığılır, göz qapağının iç tərəfinin üstündədir, içində. Duzlar yığılır. Mən, yəni, baxdılar, zədlərlə, mazlar yazmışdılar sözün düzü, yəni, əməl elədim. Amma bu qurulluqdan mən çox əziyyət çəkirəm. Həkimlər deyir ki, gözü 40 tez-tez, yenə də 40 bram, yəni, xeyri yoxdur da. Gözüm həddindən artıq, yəni, belə. Qalış, bir balıcı səbr edin, sualınız var mı? Mənim sualım, siz əməliyyatdan əvvəl göz qurulluğunu yoxladılar mı sizdən ki, var mı, yox mu? Xeyr, yoxlamayıblar. Sözün düz, yəni, o əməliyyat vaxtı mənim yadımada düşmədi. Dedim, fikirləşdim ki, əməliyyatdan sonra yəqin keçər. Amma yenə də qalıb. Aydındır. Təşəkkür edirik. Bu, yenə də bizim səhvimizdir. Çünki quru gözü lazer əməliyyatı olmaz. Yoxlanılmalı deyil. Yoxlanılmalı, yəni. Əks göstərişlərindən biri odur. Çünki quru gözdə əməliyyatdan sonra bu iki dəfə artar. Ona görə bu insan əziyyət çəkir, əlbəttə ki. Xəstə gəlir eksimer lazerə. Xəstə mən götürəm eksimer lazerə. Çünki əməliyyat özü, o prosedur çox qısa bir prosedurdur. Amma prosedura qədər, o qədər sən insanla danışmalısan, o qədər maniə eləməlisən ki, artıq sabah bu problemlər olmasın. Əlbəttə, eksimer lazerin əks göstərişlərindən biri nədir? Quru göz. İnsanda quru göz varsa, o əməliyyatı olmaz. Olur.
Bu nəticəsi belə oldu. Nəticəsi budur. Mən indi deyək ki, bu problem artıq var. Bu problem var. Bu qardaşımıza nə lazımdır? Nə eləmək olar ki, bu problemi daha yaşamasın? Belə bir şey var. Murad, bayaq biz izah elədik, mən bu şey deyim. Bu, burada... Mən dedim, su gəlir, tökülür, punktum deyir biz bura. Kanalların ucuları var, su gəlir, tökülür ora. Ora ya onu biz kauterinə yandırırıq, onu daraldırırıq. Və yaxud da ki, təmiz yox edir. Çünki su gəlməsin, buranın gözü tərk eləməsin, qalsın gözdə. Oradan da nə quruyar, quruyar? Və yaxud silikon zadlar var, problar var bunu. Giydiririk o kanalın içinə ki, yenə su ora keçməsin. Burada, olur mu orada? Burada məsələ nədir? Yaşaxma probleminin fərqli olaraq burada su çatmır. Yəni, olan lazım? Suyu axan qorumağa çatmır. Gərək qoymaya qalsın, geçsin, gözdə qalsın. Ən azından bu xəstə üçün onları eləmək lazımdır ki, biraz əziyyətini yüngülləşdirir. Və tez-tez başqa yolu yoxdur, tez-tez o damlalardan istifadə eləmək. Bir müddət gözləməyim, bilməyəm, əməliyyat nə vaxt olur onda, bəlkə qısa müddət olur. Telefon xəttindədir mi? Yox, dəstək asıb. Çox sağ olun zənginizə görə. Bu məsələ ilə bağlı hal-hazırda atılacaq adım saydıqlarınız ki, yəni orada iflas olunan göz yaşını maksimum orada qoruyub saxlamaq. Gözü tərk eləməmək üçün yolları saxlasın. Bağlamaq lazım. Biz bayaq yollar açırdıq. Bəli, belə momentlər doğru ki, yolu da kəsmək lazım. Üç dərs gətirəndə belədir. Üç dərs gətirəndə belədir. Amma belə artıq şey bundan sonra həyatında bu məsələyə diqqət etməyə məcbur edir. Eləmək məcburdur, bəli. Çox güman ki, hələ bir müddət o əziyyət çəkəcək bu işdə. Deməli, istənilən sahədə olduğu kimi, nəsə bir adım atmazdan əvvəl, yüz ölçüb bir biçmək məsələsi. Bax, o yüz ölçüb bir biçməyəndə... Bir biçmək lazım. Mən onu bayaq oturan kimi qeyd elədim ki, insan tələsə bilər. Amma həkim tələsmə. Təndirə düşər. Bəli, həkim tələsməməli. Qardaşım, sən olmaz, gözləyək bir az. 10 gün gözləyək, 5 gün, sən olmaz bu əməliyyat. Üzürsən, məsələn, o göz qurulu yaşayırsa, məsələn, bu qardaş, misal bu qardaş, göz qurulu yaşayırsa və eksimir lazerdə ehtiyacı varsa, o əməliyyatda da ehtiyacı varsa, onda deməli, göz qurulu problemi ardın qaldırılmalıdır, göz qurulu olmamalıdır, ondan sonra eksimir lazeri yapmalıdır. Onda bu problemi yaşamayacaq. Yaşamayacaq. Çünki heç, belə deyək, heç insanın göz qurluğu yoxdur. Bu əməliyyatdan sonra göz qurluğu əməliyyat. Bəli, ona görə bu xəstələrlə biz 5 ay, 6 ay göz yaşını əvəz edən məhlullar veririk buna. Heç adam normaldir, heç bax, göz qurluğuna şikayəti yoxdur. Amma o əməliyyatdan sonra göz qurluğu əməliyyat. Bu göz yaşları var. Bir də var ki, səndə göz qurluğu vardı, biraz da biz qurutduq. Gör insan nə qədər əziyyət çəkir. Bu göz yaşları istifadə olunan, təbii göz yaşı deyilir, yəni də kənardan istifadə olunan göz yaşları. Süni göz yaşları. Süni göz yaşları. Onların istifadəsinin, məsələn, onun da bir ayarı varmı ki, deyək ki, məsələ deyirsiniz ki, bundan istifadə elə, bu adam bütün gün gözü bir balcaq, belə olan kimi götürür ondan vurur, götürür ondan vurur, götürür ondan vurur. Gözümüzün qarşısında, Murad müəllim, bu buynuz qışının qarşısında 3 təbəqə var. 3 təbəqə. Biz elə bilirik, orada yoxdur, açıqdır, yox. Tam buna yaxın olan mutsin təbəqədir. O mutsin nədir? Bir gel təsəvvür ilə, gel. Onun üzərində sudur, gelin üzərində. Tam onun üzərində bir pi təbəqəsi var. Pi nə üçündür? Buxarlanmanın qarşısına almaq üçün. Mükəmməl mexanizmdir. Pi hardan gəlir, bu vəzlərdən gəlir. Bayaq biraz qısa... Söhbət, mikronluq hissədən gedir. Bəli, mikronluq hissədən gedir. Məsələn, insan hər şey normaldır, amma bu pi buraxan vəzin əgər mənfəzi tutulursa... Deməli, o quruma problemi olacaq. Pi yoxsa açan kimi buxarlanacaq su. Buxarlanan kimi quruluq əmin edir. Təsəvvür edin ki, pi yoxdur, yağ yoxdur. Üstü açıqdır. Təsəvvür edin ki, məsələn, əvvəllər neyin edilər suyun buxarlanmaması üçün? Məsələn, Bakı ətrafında göllər var. Niyə buxarlanmır onların suyu? Üstündə neftin təbəqəsi var. Təbəqəni yığ, ələt yığ, quruyacaq o. Çünki gələn yoxdur, arxadan su gəlmir. Burada da eyni prinsip. Eyni prinsip. Amma çox mikronluq bir ölçü. Çox mikronluq. Adam var, hər şey normaldır, amma bu vəzlər işləmir. Niyə necək? Bu vəzləri masajla bu vəzlərin mənfəzini açırsın. Açandan sonra ki, bu göz ki, yağlandı, quruluq problemi gedir. Görürsünüz, çox gözdən qaçan momentlərdir.
Amma çox vacib bir momentlərdir. Söz nəsin mən o? Yağ gözdən qaçanda nəticəsi belə oldu. Əgər biz baxırıq gözə, hər şey gör, hər şey normal, əla, okey? Amma bu vəzin mənfəzinə baxmırıq ki, bu tutulub yoxsa açıqdır. Demək, böyük bir problemi biz unuduruq, yəni gözümüzdən qaçırırıq. Halbuki biz göz yaşına danışanda, gözünün quruluğundan danışanda ən çox gözümüzün qarşısında bunları gətirir. Onları gətirir. Göz yaşı belə gəldi, belə gətirir. Heç o ağlımıza da gəlməz. Bunu görürsünüz və bu sözümüzlə gətirir. Və bu hansı təbəqənin zədələnməsinin asıl olaraq göz yaşı vəzlərin çeşidlərini verir. Siz bayaq bir şey qeyd elədiniz ki, bu masaj edirik, nə edirik, onları işlədirik, yenidə o problem. Masaj məsələsinə gəldiniz, mən onu da sizinlə soruşmaq istəyirəm. Yəni, gözün masajı ya da bu hərəkətləri gözə nə olmaz, onu da vurgulaya bilərəm qısa olaraq ki, aman da gözünüzə gün ərzində bunu eləməyin, ya da nə bilim, belə eləməyin, nə eləmək olmaz, gözə ziyan verən nə var? Belə bir deyim var, deyir, əl aman deyir, belə bir şey var. Yəni. Ümumiyyətlə, gözə əl vurmaq olmaz, heç vurmaq olmaz, qaşınsa da vurmaq olmaz. Niçin? Çünki bax, bu qapağımızın altında o qədər mikroskopik bir vəzlər var ki, toxumalar. Biz onu qaşıyanda zədələyə bilirik. Təsəvvür edin ki, birini bastınız, onun ağzı bağlandı. Ağzı bağlandı. Deyək ki, gözümüzün dibində bir problem var burada. Burada bir deşiyimiz var. Eləmi? Başlıq gözü bastıq. Düzdür mü? Bu deşiyi biz böyüdürük. Böyüdürük. Bu deşiyin sabah qopma ehtimalı var mı, var mı? Var. Ona görə göz o qədər incə bir orqandır ki, o qədər təbəqələr bir-birə yaxındır ki. Yəni, heç əllə toxunmaq olmaz o göz. O orqana olmaz toxunmaq. Bu qədər əhəmiyyətlidir, yəni gözün ortamaq. Bu qədər zərifdir, bu qədər detallıdır, incə detallıdır. Biz onu bəli, bəzən unuduruq. Məsələn, belə bir xəstəlik var, bahar qatarı deyilən belə bir xəstəlik var. Bahar qatarı. Uşaqlar və daha çox uşaqlarda başlayır. Mövsümü göz qaşınmaları olur. Məsələn, yazda, payızda. Allergik əlamət, allergik bir xəstəlikdir. Bu insanlar o qədər gözü qaşıyır ki, bu insanlarda sonra bu təbəqə nazilir. Keratokonus deyilən bir xəstəlik əmələ gəlir buna. Bəli. Buynuz qışanın? Buynuz qışağı olur buynuz kimi. Sonradan artıq bunun niyə? Çünki qaşıyıb artıq bu problem yaranır. Yəni o qədər əhəmiyyətli bir şeydir ki, gözə toxunmaq olmaz. Bayaq siz bu göz yaşı kisələrinin fəaliyyətinin deyəndə, o əzəllərin orada işini deyəndə, mən birinci dəfə bayaq veriş boyu belə özümdə test edirəm ki, təsəvvür edin, sıxın gözünüzü, sıxan kimi insan gözündə bir nəmlənməni hiss edir. Nəmlənmə hiss edirsin, bəli. Vay, bir anda, bir nəsə sıxı baxanda, Murad mənim, bu qan damarları başlayır işləməyə. Bir hərəkət var. Bir hərəkət deyib var, bir linfosit dövranı var. Hər yerdə süslük problemdirsə, hərəkət... Hərəkət edəcəksən, qan gələcək. Qan gələcək, linfa başlayacaq işləməyə. Qidalanma normallaşacaq. Başlayır, gözün açılır, rahat olursan. Belə şeylər var, sizə daha çox lazımdır, çünki mən baxıram işçilərinizdə. Hamısına doğrudan... Potensial göz xəstələri, hə? Doktor, təşəkkür edirsə, bizə edilər vaxtımız yekunlaşır. Sağ olun. Bu bizim qonağımız. Funda Tibb Mərkəzindən Bəhruz Həkim idi. Bəhruz Həkim bayaq zəhərlər gəlirdi və biz olan bəzilərini cavablandıra bildirib, bəzilərini işlə bilmədi, vaxtımız çatmadı. Sizin bütün göz problemlərinizin, belə deyək, həllini tapmağa kömək eləməyə hazırdır. Müraciət edə bilərsiniz. Bunun təşəkkürümüzü bildirir bütün rəhbərliyə, bütün hər kəsə. Sizə təşəkkürümüzü bildirir. Mən də şəkkür edirəm. Sağ olun. Çox sağ olun. Mən də şəkkür edirəm. Qapımız açıqdır sizə. Sağ olun. Sağ olun. Elə də eləyin ki, gözümüzün kökü saralmasın. Sağ olun. Hələlik. Sağ olun. Sağ olun.